Prezident İlham Əliyevin imzaladığı məhkum edilmiş bir sıra şəxslərin əfv olunması haqqında sərəncamının Ədliyyə Nazirliyinin Bərdə rayon icra və prodaysiya şöbəsində icrası həyata keçirilib. Tədbirdə Bərdə rayon regional ədliyyə idarəsinin əməkdaşları da iştirak edib. Bərdə rayonundan olan 5 nəfər cəzadan azad olunub. Bunlardan ikisi qadındır. Bildiyimiz kimi 16 Mart 2019-cu il tarixdə Cənab Prezidentimiz İlham Əliyev tərəfindən böyük humanizmi nümayiş etdirilərək Novruz bayramı münasibəti ilə əfv sərəncamı imzalanmışdır ki, həmin əfv sərəncamına əsasən 431 nəfər məhkum cəzadan azad edilmişdir. Həmin 431 nəfər şəxsdən 5 nəfər şəxs Bərdə icra və probasiya şöbəsinin qeydiyyatında olan məhkumlar olmuşdur. Həmin o 5 nəfərdən 3 nəfər kişi, 2 nəfər isə qadındır. Onlardan 2 nəfər cərimə cəzası, 1 nəfər cəzasını təxirə salınması ilə əlaqədar şərti və 2 nəfər isə yenə azadlığından məhrum etmə ilə əlaqədar şərti tətbiq edilmiş şəxslər idi. Və bugünkü tarixdə həmin şəxslər şöbəyə dəvət edilərək, baxmayaraq ki, bu gün iş günüdür, Cənab Nazir Fikrət Məmmədovun göstərişi ilə bu günləri şöbənin bütün əməkdaşları fərmanın sərəncamı icrası ilə əlaqədar şöbəyə həmin şəxslər dəvət edilmiş, müvafiq sənədləşmə işləri aparılmışdır və həmin şəxslər barəsində sərəncamdan irəli gələn məsələlər tam icra edilmişdir. Həbs olunan şəxslər isə Novruz bayramı ərəfəsində belə bir sərəncama görə Prezident İlham Əliyevə təşəkkürlərini bildiriblər. Gözləmirdim, amma axşam zəng elədilər, icra məmuru zəng elədi. Cərimə ilə bağlıdır. Bəli, 2000 manat cərimə ilə əfv olundum. Sevincimdən heç nə deyə bilmirəm. Nə deyim? Allah razı olsun. Dünən axşam zəng elədilər, əməkdaşlar xəbər dedilər. Və biz üçün sevincli bir xəbər oldu. Gözləyirdiniz, yəni bu belə bir qərar, belə bir fərman? Xeyr, gözləmirdim. Qəfildən oldu. Qəfildən oldu və sevindirici oldu. Siz hər bir zaman... Qeyd edək ki, martın 16-da Prezident İlham Əliyevin məhkum edilmiş bir sıra şəxslərin əfv olunması haqqında sərəncamı ümumilikdə 431 nəfərə şamil olunub. Cabir Məmmədov, Şamxal Cəlloğlu, Səs TV, Bərdə.